Rusiyanın baş naziri Mikhail Mishustin və Azərbaycanın baş naziri Əli Əsədov bu gün Moskvada danışıqlar aparacaqlar. Rusiya Nazirlər Kabinetinin mətbuat xidmətinin verdiyi məlumata görə, danışıqların nəticəsi olaraq iki ölkənin əməkdaşlığının inkişafı haqqında bir sıra sənədlərin imzalanması gözlənilir. Hökumət başçılarının Rusiya-Azərbaycan ticarət iqtisadi əməkdaşlığının aktual məsələlərini və nəqliyyat, sənaye, energetika və mədəni humanitar sahələrdə birgə layihələrin reallaşdırılmasını müzakirə edəcəkləri planlaşdırılır, xəbərdə deyilir. Qeyd edilir ki, görüşdə əsas diqqət koronavirusun yayılmasına qarşı tədbirlərə ayrılacaq.